Salam, vaxtınız xeyir olsun. Bəli, sizin də vurğuladığınız kimi ATV Xəbər komandası Qarabağın, xüsusilə də Azərbaycanın ən dilbər güşələrindən olan mədəniyyət paytaxtımız Şuşadan son məlumatları təqdim eləyir. Bəli. Bugün məhz vətən müharibəsinin başlamasının 4 ili tamam olur. Bundan bağlı biz hər xəbər buraxılışımızda mühüm məlumatları izləyicilərimizə təqdim edirik. İndi isə daha bir məlumatı nəzərinizə çatdırmaq istərdim. Xüsusilə də bu elə Şuşa şəhərinin azad olunması, eyni zamanda 1-ci Qarabağ müharibəsində də yaxşı xatırladığımız söhbət Daşaltı əməliyyatından gedir və hazırda çox unikal bir əməliyyatı müzakirə edəcəyik. Təbii ki, qonağım hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət müəllim, vaxtınız xeyir olsun. Bir daha xoş gördük və Daşaltı kəndindəyik. İstərdim Daşaltı əməliyyatı ilə bağlı bizə detalları çatdırasınız. Çünki Şuşa şəhərinin azad olunmasında məhz Daşaltı əməliyyatının bir xüsusi rol olub. Bildiyiniz kimi Daşaltı ermənilərin 1-ci Qarabağ müharibəsi zamanı bir qərargah kimi istifadə elədikləri bir ərazi olub. Silahlıların toplandığı bir kənd olaraq bu kəndin Şuşaya gedən yol üzərində yerləşməsi ermənilər üçün də böyük əhəmiyyət daşıyırdı. 1-ci Qarabağ müharibəsi zamanı yanvarın 25-dən 26-sına keçən gecə Azərbaycan ordusunun rəhbərliyi Şuşa şəhəri bizdə olduğu halda Daşaltını azad etmək üçün 200 nəfərli Şıxov taborunun şəxsiyyəti ilə bir əməliyyat keçirmişdi. Əməliyyat uğursuzluqla nəticələnmişdi. 50 nəfərə yaxın şəhidimiz olmuşdu bu kənddə. Lakin 2-ci Qarabağ müharibəsində, yəni vətən müharibəsi zamanında isə ordumuz Xocalının Sığnaq və Çanaqçı kəndlərini azad edəndən sonra Daşaltı kəndini də düşmənlə təmizləyib Şuşaya gedən yolumuzu açmışdı. Başqa sözlə desək, noyabrın ilk günlərində Daşaltı kəndinin azad olunması Azərbaycanın Şuşa zəfəri üçün mühüm əhəmiyyət kəsb edən bir əməliyyat olmuşdu və bununla da ordumuz 1-ci Qarabağ müharibəsindəki 50 şəhidimizin qanını düşməndən almışdır. Bəli, beləliklə də qisas qiyamətə qalmadı və sizin də vurğuladığınız kimi şəhidlərimizin qisası alındı. Belə, bu saata təqdim eləyəcəyimiz xəbərlər bu qədər. Şuşadan, xüsusilə də Daşaltıdan, elə Daşaltı əməliyyatından sizə bir sıra məlumatları çatdırmağa çalışdıq. Buyurun, söz sizdədir.